Peskov'dan anti-Putin qərarına reaksiya. Erməni xalqı qardaşımızdır. Rusiya Ermənistan xalqını qardaş hesab edir. Amma Moskvanın bu ölkənin rəhbərliyinə sualları var. Telegraf.com xəbər verir ki, Kremlin sözcüsü Dmitri Peskov İravanın Beynəlxalq Cinayətlər Məhkəməsinin Roma statutunu ratifikasiya qərarını belə şərh edib. Ermənistan dost ölkədir, bizim tərəfdaşımızdır. Əlbəttə bizim qardaş erməni xalqı ilə ortaq cəhətlərimiz çoxdur. Onların əbədiyyətə qədər birlikdə olacağına şübhəmiz yoxdur. Amma bununla yanaşı bizim Ermənistanın hazırki rəhbərliyinə əlavə suallarımız olacaq. Bunlar əvvəllər Ermənistan tərəfinə çatdırılıb, Peskov bildirib. Kreml sözcüsü Ermənistanın Roma statutunun ratifikasiya etməsini iki tərəfli münasibətlər nöqteyi nəzərindən düzgün olmayan addım hesab edir. Rusiya tərəfi istəməzdi ki, prezidenti Vladimir Putin nə vaxtsa Ermənistana səfərini ləğv etməli olsun, Peskov vurğulayıb. Paşinyan Putinə müharibə elan etdi. Bu yaxşı heç nə gətirməyəcək. Nikol Paşinyanın vətəndaş müqaviləsi fraksiyası Roma statutunun lehinə səs verdi. Daha sadə dillə desək, Moskvaya və Rusiya prezidenti Putinin özünə müharibə elan etdi. Telegraf.com xəbər verir ki, bunu Ermənistan parlamentinin deputatı Andranik Tevanyan deyib. O da qeyd edib ki, Ermənistan bu ratifikasiyadan müsbət heç nə əldə etməyəcək. Əvəzində bu addımın bundan irəli gələn nəticələri alacaq. Rusiya ilə Qərb arasında kəskin qarşı durma şəraitində Roma statutunun ratifikasiyası ölkəmizi Rusiyaya qarşı həmin münaqişənin fəal iştirakçısına çevirir. Bunun nəyə gətirib çıxara biləcəyini təxmin etmək çətin deyil. Kremlin hədəsi erməniləri qorxutdu, yaxşı olmayacaq. Beynəlxalq Cinayətlər Məhkəməsinin Roma statutunun ratifikasiyasının nəticələri Ermənistan üçün pis ola bilər. Telegraf.com xəbər verir ki, bu barədə Ermənistanın Jokhovort qəzeti yazır. Nəşr qeyd edir ki, Ermənistan rəhbərliyinin bu addımı vətəndaşlar arasında anti-Rusiya əfa ruhiyyəsini daha da qızışdırmaq üçün atılır. Nikol Paşinyan iddia edir ki, bu proses Ermənistan-Rusiya münasibətləri ilə yox, sərhəddəki Azərbaycanla gərginliklə bağlıdır. Paşinyanın sözlərinə görə bunun Ermənistan-Rusiya münasibətlərinə aidiyyatı olmasa da Rusiya tərəfi buna çox sərt reaksiya verib. Rusiya prezidentinin sözcüsü Peskov bildirmişdi ki, bu layihənin qəbulu iki tərəfli münasibətlər üçün mənfi nəticələr verəcək. Görünür, hakimiyyət bu addımı atarkən Ermənistanın Rusiyadan hər tərəfli asılı olduğunu düşünmür. Hər sektorda Rusiya möhürü var, qaz, elektrik, Rusiya şirkətləri. Ermənistan büdcəsinin də müəyyən hissəsi onlardan formalaşır. Rusiyada erməni diasporu da var. Rusiyanın Roma statutunun qəbul olunacağı təqdirdə hər şeyin pis olacağı ilə bağlı hədələri işə yaraya bilər. Məsələn, bir neçə gün ərzində Rusiyanın Ermənistanı həm qaz, həm də elektrik enerjisindən məhrum etməsi mümkündür. Yəni, hakimiyyət növbəti yanlış qərardan sonra nələrin baş verəcəyini yenə də anlamır. Qarabağda partizan müharibəsinə hazırlaşan erməni qızlar Voma qruplaşmasının təlimindən yeni görüntülər yayılıb. Milli Az bildirir ki, fotolarda qızların və uşaqlara təlim keçməsi əks olunub. Qeyd edək ki, PKK-nın erməni qolu olan Voma qruplaşması Qarabağda partizan müharibəsinə başlayacaqlarını bildirib. Onlar erməni uşaqlarına təlimlər keçir. Adı ilk dəfə 2020-ci ildə 2-ci Qarabağ müharibəsi zamanı eşidilən Vomanı erməni əsirli Rusiya vətəndaşı Vladimir Vartanov idarə edir. Onlar PKK və YPC ilə birlikdə hərəkət edəcəklər. Qarabağda sülh məramlarının mükafatlandırılması ilə bağlı görüntülər erməniləri qəzəbləndirib. Global InfoAz xəbər verir ki, kadrları Rusiya sülh məramlı qüvvələrinin sosial şəbəkə hesabları paylaşıblar. Belə ki, Qarabağda müvəqqəti xidmət aparan sülh məramlılar dövlət mükafatları ilə təltif olunublar. Söz gedən mərasim sosial şəbəkənin erməni segmentində kəskin qəzəblə qarşılanıb. Sülh məramları vəzifə öhdəliklərini yerinə yetirməməkdə ittiham edən ermənilər onların missiyalarını vaxtından əvvəl başa vurduqlarını qeyd ediblər. Qarabağı tərk edən ermənilərə ilk mükafat. Qarabağda baş verən hadisələrdən sonra Ermənistan rəhbərliyi xalqın qəzəbindən qorxur. Global InfoAz xəbər verir ki, bu barədə Jokhovort qəzeti yazıb. Belə ki, artıq əhali arasında şayələr yayılır ki, bunlardan ən diqqət çəkəni Qarabağı tərk edən ermənilərin Ermənistanda küçələrə çıxacağı halda yardımlardan məhrum edilməsi ilə bağlıdır. Bu isə hökumətin baş verə biləcək ixtişaşların miqyasının artmasından qorxduğunu göstərir. Bununla yanaşı, Ermənistan hökumətinin nümayəndələri özünü müdafiə tədbirlərinə də start veriblər. Baş nazir aparatının rəhbəri Arayı Kartunyan xidməti maşınla hərəkət etsə də, avtomobilinin nömrə nişanları dəyişdirilib. Qeyd edilir ki, o xalqın qəzəbindən qorxduğu üçün bu
bu yola əl atıb. Son günlər İrəvanda təhlükəsizlik tədbirlərinin gücləndirildiyi vurğulanır. Tezliklə iki separatçı liderin həbsi elan ediləcək hıraparaq. Azərbaycan tezliklə Arsağın keçmiş liderləri Bako Sakyan və Arkadi Qukasyanın həbs olunduğunu elan edəcək. Global İnfoaz xəbər verir ki, bu iddia ilə Hıraparaq qəzeti öz mənbəsinə istinadən çıxış edib. Məlumata görə, onların həbsi ilə bağlı videoda təqdim olunacaq. Hələ ki, məsələ ilə bağlı rəsmi açıqlama yoxdur. Rusiyaya cavab verməyə gücümüz var. Ermənistan Beynəlxalq Cinayət Məhkəməsi haqqında Roma statusuna qoşulması ilə bağlı Moskvanın mövqeyini bilirik. Amma İrəvan yalnız öz maraqlarını rəhbər tutacaq. Musavat.com Kalibr az saytına istinadən xəbər verir ki, bu barədə Ermənistan parlamentinin deputatı Eduard Ağacanyan jurnalistlərlə söhbətində bildirib. Rusiya tərəfindən müəyyən addımlar atılacağını söyləmək üçün əsas yoxdur. Lakin bu baş versə Ermənistan hakimiyyəti reaksiya verəcək Ermənistan suveren dövlətdir deyə Ağacanyan sözlərinə əlavə edib. Bakı İrəvana növbəti sarsıdıcı zərbə vurdu. ABŞ-dan gələn son mesaj şok effekti yaradıb. Ermənistan və erməni diasporu beynəlxalq məkanda dərin iflas mərhələsinə qədəm qoyub. Həm BMT, həm də ABŞ Dövlət Departamenti erməni propagandasını darmadağın etdi. Azərbaycan ordusunun uğurlu lokal antiterror tədbirlərinin mövcud nəticələri Cənubi Qafqazda yeni situasiya yaradıb. İndi bu regionda rəsmi Bakı şəriksiz geopolitik iradə sahibidir. Bundan sonra Cənubi Qafqazda maraqları olan dünya nəhəngləri ilk növbədə Azərbaycanın dövlət maraqlarını nəzər almaq, eyni zamanda rəsmi Bakı ilə anlaşmaq məcburiyyətində qalacaqlar və bu Azərbaycanın geniş geopolitik manevr imkanları qazandığını göstərir. Təbii ki, bütün bunlar rəsmi Bakının prinsipial qətiyyətli və əvvəlcədən yekun nəticələri tam dəqiqliyi ilə hesablanmış hərbi-siyasi addımlarının yaratdığı reallıqdır. Rəsmi Bakı Paşinyan hakimiyyətinin Qarabağdan Ermənistana köçən ermənilər üzərində Azərbaycana qarşı beynəlxalq təzyiq kampaniyası hazırlamaq planları da artıq pozmuş kimi görünür. Hər halda rəsmi Bakı Qarabağdakı erməni azlığının bölgəni tərk etmələri üçün heç bir tələb irəli sürmədi, mülki əhaliyə hər hansı təzyiq göstərmədi. Əksinə Azərbaycan dövləti mülki əhaliyə və öz yaşayış yerlərində qalaraq reinteqrasiya şərtlərini qəbul etməyi təklif etdi. Rəsmi Bakı Qarabağdakı erməni azlığının hüquqlarının təmin olunacağını vurğuladı və tam təhlükəsizlik vəd etdi. Nəticədə bütün dünya rəsmi Bakının öz vədlərinə tamamilə sadiq olduğunu gördü və bu Paşinyan hakimiyyətinin yaxın gələcəkdə Azərbaycana qarşı planlaşdırdığı beynəlxalq manipulyasiya niyyətlərini və eləcə də əvvəlcədən boşa çıxartmış oldu. Məsələ ondadır ki, erməni azlığının təmsilçiləri Qarabağı könüllü şəkildə tərk ediblər. Rəsmi İrəvanın Xankəndi və ətraf bölgədə yaşayan mülki əhalisi arasında apardığı təhdid kampaniyasının yaratdığı xofun da bu prosesdə müəyyən təsiri olub. Yəni, Paşinyan hakimiyyəti ermənilərin kütləvi köçünü təşkil etməklə Azərbaycana qarşı beynəlxalq ittihamlara və təzyiqlərə əsaslar yaratmağa çalışırdı. Eyni zamanda rəsmi İrəvan həm də bu prosesin sayəsində beynəlxalq qurumların Ermənistana maliyyə dəstəyini də təmin etmək niyyəti güdürdü. Ancaq rəsmi Bakının çevik reaksiyası Azərbaycana qarşı beynəlxalq oyunların qarşısını böyük ölçüdə bloklamış oldu. Belə ki, BMT-nin mülki müşahidə missiyası Xankəndi və ətraf bölgədə monitoring aparmağa dəvət olundu. BMT təmsilçilərinin bölgəni gəzərək yekun rəylərini açıqlaması isə Ermənistanı çətin vəziyyətə saldı. Çünki BMT bəyan etdi ki, Azərbaycan dövləti ilk növbədə Xankəndində səhiyyə və digər xidmətlərin bərpası istiqamətində məqsədyönlü fəaliyyət göstərir. Eyni zamanda BMT-nin Azərbaycanın Qarabağ regionuna səfər etmiş müşahidə missiyası bölgədə yerli əhali və digər şəxslərlə söhbət etdiyini, eləcə də səhiyyə və təhsil müəssisələrindəki vəziyyətlə yerindəcə tanış olduqlarını vurğuladı. Missiya üzvləri Xankəndi şəhərində getdikləri yerlərdə mülki və ictimai infrastruktura, o cümlədən də xəstəxana, məktəb, yaşayış binaları, mədəni və dini obyektlərə heç bir ziyan dəymədiyini bəyan etdilər. BMT təmsilçiləri həmçinin Azərbaycan hökumətinin şəhərdə səhiyyə və digər məişət xidmətlərinin bərpasına hazırlaşdığını müşahidə edib. Missiyaya son atəşkəsdən sonra dinc əhaliyə qarşı zorakılıq halları ilə bağlı nə yerli əhalidən, nə də digər həmsöhbətlərdən şikayət daxil olmayıb və BMT-nin Azərbaycandakı nümayəndəliyi regiona müntəzəm səfərlərini davam etdirməyi planlaşdırır. Göründüyü kimi olduqca əhəmiyyətli nəticədir.
BMT təmsilçilərinin bu bəyanatı Paşinyan hakimiyyətinin propagandasını boşa çıxarır, erməni yalanlarını darmadağın edir. Bundan sonra rəsmi İravanın zorakılıq iddialarını dünyada heç kim ciddiyə almaz. Hər hansı özünə hörmət edən nüfuzlu dövlət Paşinyan hakimiyyətinin uydurmalarına şərik çıxaraq biabırçı vəziyyətə düşmək istəməz. Hər halda hazırda belə bir biabırçılığa yalnız Fransa özünü hazır hesab edir. Məsələ ondadır ki, Ermənistanın və erməni diasporunun böyük ümidlər bəslədiyi ABŞ-da rəsmi İravanı məyus edib. ABŞ Dövlət Departamenti açıqlama verib ki, ermənilərin Qarabağdan köçünü etnik təmizləmə adlandırmaq üçün heç bir əsaslı sübut yoxdur. Dövlət Departamentinin rəsmisi erməni jurnalistin sualına cavab olaraq bildirib ki, Azərbaycan ermənilərin ora köçüb yaşaması üçün möhkəm təminatlar verib və bu açıqlama Ermənistan siyasi dairələrində yalnız məyusluq deyil, hətta ciddi şok effekti də yaradıb. Belə anlaşılır ki, Ermənistan və erməni diasporu beynəlxalq məkanda dərin siyasi diplomatik iflas mərhələsinə qədəm qoyub. Paşinyan hakimiyyəti dünya erməni pərəslərini bir araya gətirib. Total propaganda hücumuna keçməyə çalışsa da, rəsmi Bakı qarşı tərəfə bunun üçün bəhanə vermir. Şans tanımır, çünki rəsmi Bakı heç nəyi gizlətmir. Beynəlxalq ictimaiyyətin mövcud situasiyadan birbaşa hadisə yerlərindən məlumat almasına geniş imkanlar açır və mövcud faktlarsa erməni yalanlarını sabun köpüyünə çevirir. Elçin Xalidbəyli, siyasi ekspert, Yeni Müsavat Media Qrupu.